Payız. Payız, senden bir ricam var. Çok telesme. Qoy geciksin boranlı qar. Vətənimin yad əllərdə hələ əsir torpaqları. Döyüşlərdə əskəri var. Tanrı olsun onlara yar. Sən həlim ol. Asta tərpən. Leysan olub yağma birdən. Biraz bəslə buludları ətəyində. Üşüməsin əskərimin əli silah tədiyində. Xəsisliyət gözəl payız, torpağıma su qatanda. Yüngül olsun əskərimin çəkmələri, zirvələrə can atanda.